Salamlar, bugünkü mövzumuz buxar turbini olacaq. Bundan əvvəlki videoda elə bir istilik mühərrikləri mövzusunu izah etmişdim. İstəsəniz girib baxa bilərsiniz bundan bir əvvəlki videoya. İndi isə buxar turbini mövzusunu izah edəcəm. Uzatmadan videomuza keçək. Video keçməmişdən əvvəl aşağıdan videonu like etməyi, kanalıma abunə olub, şərh yazıb və kanalımı paylaşaraq mənə dəstəkləməyi unutmayın. Son 44 abunə qalıb hal-hazırda güncəl abunə sayısına görə deyirəm. Son 44 abunə qalıb, inşallah bu yaxınlarda 1000 abunə olarıq və belə bir qərara gəldim ki, əgər heç bir fikriniz yoxdursa, yəni belə fikirləşdim ki, yəni yorum falan görmədim, 1000 abunəyə aid heç bir fikir görmədim. Hər hansı bir fikriniz varsa, bu zaman siz yorumlar əslində bildirə bilərsiniz. Mən heç bir fikir gəlmədiyi müddətdə 1000 abunəyə özəl bir dənə canlı yayım açmağa fikirləşirəm, yaxud elə 990 abunə falan olsa canlı yayında 1000 abunə olarıq. Belə bir qərara gəldim. İndi isə videomuza keçək. Buxar turbini. Buxar turbini haqqında danışaq. İstehsalat və texnikaya tətbiq olunan ilk istilik mühərriki buxar turbinidir. İstilik mühərriki ilk olaraq elə bir motorların falan işləməsində əmələ gələn motorların işləməsinə səbəb olan bir qurğu idi istilik mühərriki. İlk istilik mühərriki də buxar turbinidir. Buxar turbini nədir? Su buxarının daxili enerjisini mexaniki enerjiyə çevirən bir qurğudur. Bir istilik mühərriki daha doğrusu. İstilik mühərrikin ümumi tərifi nə idi? İstilik mühərriki hər hansı bir qurğudur, elə bir qurğudur ki, həmin cismin daxili enerjisini mexaniki enerjiyə çevirən bir qurğudur. Buxar turbini də su buxarının daxili enerjisini mexaniki enerjiyə çevirən bir istilik mühərrikidir. Burada elə bir buxar turbininin quruluşundan danışır. Ortada bir dənə val var. Elə mən burası bir dənə burada val var, bir rəqəmindən göstərilmiş. Sonra bunun dairə formada bir disk var. 2 hərf 2 ilə göstərilir. Üstündə bir qırmızı ox, dairə şəklində çəkilmiş bir ox var. Sonra qırağında pərlər var. Ondan sonra bu belə deyəndə bir növ butulkaya oxşuyur. Sopla var. Bir də ki, deyir bəzən elə bir bu qırağındakı soplar olmadan, bu butulkaya oxşayan şeylər onlar olmadan, baxın buna 4 rəqəmini göstərilmiş. Onlar olmadan, yəni yalnız pərlərdən və valdan ibarət olanda onlar rotoru adlanır və xüsusi korpusda yerləşir, yəni xüsusi bir yerə yerləşdirilir, soplu olmadan istifadə olunur. Sadə görməsinə baxmayaraq, mürəkkəb bir quruluşa malik olan bir istilik mühərrikidir. Qızdırıcıdan istiliyi alır və buxar qazandakı suyu qaynadır. Burada da bu formada bunu da izah edeyim, bunu da iş prinsipini izah edeyim. Əvvəlcə buradan başlayaq. Burada gördüyünüz kimi istilik miqdarı verilir, bu qızdırılır. Bunun buxarlanması nəticəsində bunun içərisindəki su buxarlanır və bu boru vasitəsilə buradan gəlir. Bu pərləri fırladır. Pərlərin fırlanması zamanı bunun içərisindəki bu sıxılır və tüklərin sözü olan o hava basıncı sayəsində yenidən bura dolur. Və bu proses biz bilirik ki, istilik mühərrikinin özü də bir sikl halında baş verən bir prosesdir. Yəni, dövriyyə halında baş verən bir prosesdir. Və bu da həmçinin buxar turbini də sikl halında işləyir. Deməli, bu qızdırıcıdır. 5 ilə göstərilmiş. Bunu altdan qızdırılır. Bu qazandır. Buxar qazanı deyirlər. Bunun içərisində sudur. Sonra soyuducu nədir? Soyuducu kondensatordur. Bu da 8 ilə göstərilib. Baxın, bunun içərisi. Bu kvadrat formalı şey kondensatordur. Və 9 nasos. Hə, baxın, mən bayaqdan dedim ki, hava basıncı. Bu nasos vasitəsilə hava yuxarı vurur və yenidən su qazanın içərisinə daxil olur. Biraz buradan oxuyaq. Qızdırıcıdan verilən istilik miqdarı buxar qazanındakı suyu qaynadır. Qaynadır və buradan dedim ki, pərləri hərəkətə gətirir. Yaranan buxar işçi cisim adlanır. Borudan keçərkən buxar qızdırıcıda bir daha qızdırılaraq təzyiqi təqribən 3 suvara 17 paskala
temperaturu isə 500 dərəcəyə çatdırılır. Buxar sofloya daxil olaraq sürətlənir. Buxarın daxili enerjisi istiqamətlənmiş buxar şınağının kinetik enerjisinə çevrilir. Elə bir buradan vurulan hava bunun hərəkəti gətirir və kinetik enerjiyə çevrilmiş olur. Sonra da elə bayaqları mən izah elədiklərim deyil, kondensator haqqında danışır və nasus haqqında danışır. Aha, müasir buxar turbinlərinin rotoru bir deyil, onlarca diskdən ibarətdir. Yəni, bir dənə elə bir val düşünür və ona bir neçə diskdən ibarət ola bilir. Həmin vala bir neçə disk taxıla bilir. Hər disk diskin yaxınlığında bir neçə sopla yerləşdirilir. Yəni, bəzən bir sopla olur, bir neçə disk olur, yaxud elə bir neçə sopla, bir neçə disk olur. Soplardan çıxan buxarlara təsir etməklə diski 50 saniyə üstü mənfi 1 tezliklə 300 dövrə bölək dəqiqə fırlanmağa məcbur edir. Həmin elə bir soplardan çıxan buxar çıxır. O pəri elə bir 50 saniyə üstü mənfi 1 tezliklə onu hərəkət etdirməyə məcbur edir. Buxar turbinin müasir istilik və atom elektrik stansiyalarında əvəz olunmaz istilik mühərişidir. Həmin bu istehsalatda, atom elektrik stansiyalarında bu həmin buxar turbinindən istifadə olunur. Buxar turbininin faydalı iş həmsalı fiyəsi 40%-dir. Mövzumuz bu qədər. Tapışıqları indi izahını verim. Nə öyrəndiniz? Buxar turbini, mən buradan birbaşa elə nə öyrəndiyinizi oxuyacağım, siz də oradan yerləşdirib cavabını tapa bilərsiniz. Buxar turbini su buxarının daxili enerjisini mexanik enerjiyə çevirən istilik mühərrikidir. Turbinin əsas hissəsi qızdırıcıdan buxar qazanı, işçi cisim olan buxar və soyuducu qurğu kondensatordan ibarətdir. Bir də oxuyum, sizlər üçün təkrar eləmiş olanda. Yəni, qarışıq yox deməmişim də, hə. Deməli, buxar turbini su buxarının daxili enerjisini mexaniki enerjiyə çevirən istilik mühərrikidir. Turbinin əsas hissəsi qızdırıcıdan, buxar qazanından, işçi cisim olan buxardan və soyuducu qurğu kondensatordan ibarətdir. İndi, yəni, hamısına xəra dandan yazmağınızda etəsi yoxdur. Qızdırıcıdan buxar qazanı, işçi cisim olan buxar və soyuducu qurğu kondensatordan ibarətdir yaza bilərsiniz. Yəni hamısının axırına dandan şəkilləri əlavə etməyə ehtiyac yoxdur. Öyrəndiklərinizi yoxlayın. Şəkildə sadə buxar turbinin sxemi verilmişdir. Birinci sual. Val və soplu uyğun olaraq hansı rəqəmlərdə işarə olunmuşdur? Val bizdir ki, nədir? Val elə bir bu 5 rəqəmdən göstəriləndir. Baxın, bu elə bir dairəvin içərisindən, bu çax kimi olan şeyin içərisindən keçəndir. Baxın, bu 5 rəqəmdən göstərilmiş. Diskin içərisindən keçən. Disk sözünü yadıma salmağa çalışıram. Val soploda 1 rəqəmindən göstərilmişdir. Baxın, 1 rəqəmdən göstərilmişdir. 3 burada soplan içərisindən çıxan buxardır, 2 pərlərdir, 4 də diskdir. 1 ilə 5 soplo və valdır. Valla işarə 1 ilə 5 soplo və val göstərir. İkinci sual. Buxar turbində, bu turbində hansı enerji dəyişməsi baş verir? Deməli, su buxarının daxili enerjisini mexaniki enerjiyə çevirir burada da. İkinci, buxar soplodan 500 dərəcə temperaturda çıxır, kondensator isə 300 dərəcə temperaturda daxil olur. Buxarın temperaturun düşmə səbəbi nədir? Bir dənə indi göstərim sizə. Burada yox, bir dəqiqə. Hə, burada. Buradan keçəndə, baxın, bu 4 var. Buradan keçəndə, bu gəlib bura dəyənə kimi, burada məsələn 500 dərəcə ilə çıxsa belə, burada gəlib kondensatora çatanda orada hava ilə müəyyən bir təmasa girdiyi üçün onun temperaturu azalır. Ona görə də həmin, məsələn, 500 dərəcə ilə vurulan buxar
olur 300 dərəcə düşür və hava ilə təmasa gedir üçün onun temperaturu aşağı düşür. Bu da layihə var. Bunu mən dizayn etməsi yoxdur çünki layihənin hazırlayıcısı deyilsiniz yəqin ki. İzah olunan bir şey deyil daha doğrusu layihə. Bugünkü videomuz da belə oldu. İnşallah videomu bəyəndiniz. Bəyəndiniz aşağıdan videonu like edib, kanalıma abunə olub, şərh yazaraq və kanalıma paylaşaraq məni dəstəkləməyi unutmayın. Hələlik dostlar, özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Gələn videolarda görüşərik.